Gəldik, çatdıq Lisbonun mərkəzə. Rossio stansiyasının yanına. Qalacağım hostel də buradaydı. Yerləşdim hostelə. Burada belə marketlər qurublar. Bilmirəm nə ilə əlaqədərdir, amma xeyli adam var və xeyli də maraqlıdır. Olha, tá aqui do lado. Demək, mayın 30-undan iyunun 13-ünə qədər həftənin hansısa günləri burada dəqiqliklə yazılıbdır, saat neçədən neçəyə belə bir yarmarka olur. Yeyi bitmək, əylənmək. Usta hazırda dəhşət yağış başlayıb, yəni ortada çıxanaq qalmışam. Düşdümüz aşağıya doğru, dənizin sahilinə. Amma külə çox güclüdür. Biraz gəzməyə mane olur. Qarşıda məşhur körpüləri, digər tərəfdə. Məşhur xat. Burada TikTok çəkənlər, qarşıda sailing edənlər və digər tərəfdə də kruiz gəmisi var. Kim bilir hara gedir. İndi meydana doğru gedəcəm buradan.
dənizin sahili dəhşət pis iylənir. Çilər bunu nəysə bərbat qoxular gətirir. Burada məşhur meydan. Adı nə idi? Çapa idi, nə idi? Belki telefonu da çıxara bilmirəm ki, bax, adı yaxın. İmkan versəydi.
qarşıda bir dənə asansör var. Oraya doğru gedirəm hazırda. Asansörün mən buradakı sıranı gözləmədim, arxadan özüm fırlanıb çıxa bildim, amma yenə yağış başlayıbdı, dəhşət yağış yağır yenə. Qanıb qaldıq burada. Yağış biraz sakitləşsin, çıxacam. Hələlikdə digər tərəflərə gedək. Oradan da bilet alıb çıxa bilir, düşə bilir aşağıya. Hə, daha yuxarısına çıxmaq üçün bu biletlər herhalde. Taksiyə minib çıxdım hündür bir yerə. Buranın adı Miradouro da Semporo da Monte. Adını səhv deyə bilərəm. Xəritədən oxuduğum qədər belədir. Onsuz da şəhər yoxuşludur. Bura inanmıram ki, piyada çıxmaq olar. Taksi Bolt da burada çox ucuzdur. Elə hara vurursan 3 avro göstərir. 3 avroya çıxdım bura, buradan düşəndə amma piyada düşədən düşmək asan olar. Belə bir qəşəng mənzərəsi var.
şəhəri yuxarıdan izləmək üçün ideal bölgələrdən biridir. Aşağıda külək belə güclü deyildi, amma yuxarıda bir xeyli. Bunlar vasitəsilə çıxır çoladan yuxarıya. Bunların da şəhər turu var. Qiymətlərini bilmirəm, amma şəhəri bunlarlarda turlamaq mümkündür. Küçələrin hamısı çox rəngbərəngdir, çox maraqlıdır. Bu gəldiyimiz vaxtda da deyəsən nəsə bir festival var. Hər yer belə bəzəndib, düzəndib. Axşamlar konsertlər, yarmarkalar, yiyib içmək falan filan. Burada da yəqin axşam nəsə biletlər keçirirlər. Amma kasıbçılıqdır burada da. Deyilənlər çoxdur. Və yaxşı taksi sürücüsü də bir xeyli deyinirdi. Bilmirdi ki, mən başa düşmürəm, amma bir xeyli danışdı, yəni yol boyu bütün əsəbi. Düşünsənə bir yoxuşu üzü yuxarı çıxdığı xeyli çətin. Bütün enerjini edəcək burada. Sonra digər yerlər gəzə bilməsin. Yağış da yavaşdan başlayır. Üzü aşağı bir xeyli yolumuz var daha. Şəhəyə bax,
görünən binalar, tarixi binalar. Yəqin ki, burada biraz zəlzələ olsa, hamısı uçub dağılacaq. Gəlib çatmışıq artıq demək olar. Burada Alfama bölgəsi. Burada da maraqlı street artlar var. Buradakı mənzərədə bu şəkildə. Qarşıda da bir dənə desk yer var. Oradan da baxmaq olur. Thank you.
Buranı da gəzdik. Burada mütləq görünməli yerlərdən biridir. Çox çox da hündür deyil, amma çox da hündür deyil, amma burada çıxmaqlar. Belə Lizbon səyahətimizi də burada tamamlayıram. Artıq GoPro-nun da zərifkəsi bitmək üzrədir. Növbəti səfərlərdən növbəti videolarda görüşmək üzrə.